Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xalq artisti Röya Ayxan dünyasını dəyişən həmkarı Rəhim Rəhimlinin məzarını ziyaret edib. Olay yazır ki, bu barədə sənətçi sosial şəbəkə hesabında məlumat paylaşıb. Röya müğənninin dəfn edildiyi Bülbülə qəbrəstanlığına gedərək onun məzarı üstə əkili qoyub. Səninlə tək vidalaşmaq istədim. Kimsəyə ziyanın dəymədi. Özündən başqa. Səninlə tək vidalaşmaq istədim. Kimsəyə ziyanın dəymədi. Özündən başqa. Çox heyif. Mən ən çox onu qoruya bilməyən bir addım yaxınında olanlara sözümü desəm yerinə düşər. Adam olsaydınız o çox yaşayardı. Sizi də bu gözləyir. Bilin. Deyə ifaçı Instagramda qeyd edib. Xatırladaq ki, Rəhim Rəhimli 30 sentyabr gecə saatlarında ürək tutmasından vəfat edib. Onu da bildirək ki, Röya Ayxan 2015-ci ildə kütləvi informasiya vasitələri açıqlama verərək Rəhimlə yaxın dostluğunu bitirdiyini açıqlamışdı.